Allah Subhanahu taala həqiqətən doğruluqla danışıbdır Qurandan, yəni Quranı danışıbdır. Cibril aleyhissalam haqqı ilə eşidibdir Allah Taaladan və onu Muhammed sallallahu əleyhi və səlləmə vəhy ilə çatdırıbdır. Onun hərfləri də Quran-ı Kərimin hərfləridir, kəlmələridir, ayələridir, surələri də hamısı Allahın kəlamıdır təbarək və teala'nın. Orada bəşər kələmindən bir dənə şey yoxdur. Hamısı Allahın kəlamıdır, bəşər kəlamı yoxdur. Allah Azze ve Celle huvel mutekellimu bihi hakikaten. O Kur'an'dan həqiqi olarak danışıbdır. Yani o Kur'an'ı Allah Subhanahu kəlamıdır, onu danışıbdır. Cibril aleyhissalam onu Cibril aleyhissalama eşittiribdir. Cibril aleyhissalam da Muhammed sallallahu aleyhi ve selleme onu çatdırıbdır. Muhammed sallallahu aleyhi ve sellem de Cibril aleyhissalamdan vəhiy vasitəsilə götürübdür onu. Və insanlara müjdə verərək, qorxudaraq təbliğ eləmişdir. Cibril de Muhammed de aleyhissalatu vesselam bu ikisi de öz Rəblərindən təbliğ edirlər, çatdırırlar. İnsanlar da bu Kur'an'ı oxuyurlar, hansı ki Allah'ın kəlamıdır. Neyden oxuyurlar insanlar? Öz səslərindən oxuyurlar. Onu öz qələmlərindən yazırlar. Və zəlikə la yuxricuhu an kavnihi kəlamullah təbarək təala. Yəni öz səslərindən oxusalar da, öz qələmlərindən yazsalar da belə Allah'ın kəlamından Allah'ın kəlamı olmasından kənara nə deyir? Çıxmır. Bu Əhl-i-Sünnə və Cemaatın etiqadıdır ki, hansı ki İbn Teymiyyə rəhməhullah da bunun üzərində nə deyir? Getmişdi. Və qarrarahu fi qasidatihi hadihi, bu qəsidəsində onu iqrar eləmişdi. Və kədəlikə huvə mu'taqidu kulli sahibi sünnəti minəs-sabiqinə və lahiqinə ilə yevmiddin. Qiyamət gününə kimi geçmiş ve gelecek bütün əhl-i sünnə sahibinin hər birinin etiqadıdır bu. Kur'an Allah'ın kəlamıdır ve ondan nazil olsa ve məxluq deyil. Bu sözə dəlil, yəni Quran-ı Kərimdən bəzi dəlillər Şeyx Zeyd rəhməhullah şərh edir də, bilirsiniz. Şeyx Zeyd Mədxəli rəhməhullah. Quran-ı Kərimdən buna bəzi dəlillər Quran Allah'ın kəlamı olmasına gətirir. O nazil olubdur, məxluq deyil, çoxdur deyir. Onlardan bəzisi, necə ki Tövbə surəsi 6-cı ayədə Allah Teala deyir ki, müşriklərdən biri səndən möhlət istəsə ki, Allah'ın kəlamını eşitsin, ona möhlət ver. Yəni bırax getsin, Allah'ın kəlamını eşitsin, araşdırsın, yəni baxsın. Demək Allah'ın kəlamı. Mesela Allah Teala Tövbə surəsi 6-cı ayədə deyir. Yusuf surəsi 2-ci ayədə Allah Teala deyir ki, biz onu ərəb dilində Quran'ı ərəbcə nazil elədik, bəlkə siz onu əql edəsiniz. Demək nazil olubdur Quran. Əd-Duxan surəsi 3-cü ayədə Allah Teala deyir ki, biz onu mübarək gecədə nazil elədik. Quran nazil olubdur. İnnə kunnə munzirin, biz qorxudan. Başqa ayədə Allah Teala deyir ki, qul nəzzələhu ruhul qudusi min rabbikə bil haqq yusəbbitəl-ləzīnə əmənu və hudən və buşra lil-muslimin. Deyir ki, Ruhul Qudus, yəni Cibril aleyhissalam sənin Rəbbindən haqq ilə onu nazil edibdir. Quranı. İman gətirənlərə sabitlik olsun deyə yusəbbitəl-ləzīnə əmənu. İman gətirənləri sabit eləsin. İman gətirib, düz yolda olan və müsəlmanlar üçün sən nədir? Müjdədir bu. Demək, nazil olubdur. Həmçinin başqa ayədə Allah deyir ki, Əfəğayrəllahi əbtəği həkəmən və huvəl-ləzi ənzələ eləykumul kitəbə müfəssələ. Yəni, Allahdan başqasını mı, Allahın hükmündən başqa bir hükmü hakim olaraq götürün? Hansı ki, o sizə kitab açıq, aydın, təfsilat verən sizə kitab nazil edibdir. Hər şeyi açıqlayan. وَالَّذِينَ آتَيْنَاهُمُ الْكِتَابَ يَعْلَمُونَ أَنَّهُ مُنَزَّلٌ مِنْ رَبِّكَ بِالْحَقِّ. Kitab verilmiş şəxslər, yəni Xristiyan və Yahudilər, onlar bilirlər ki, sənin Rəbbindən haqq olaraq nazil olmuşdur. Yəni, Quranın ayələri ki, bunlar, yəni Quran nazil olmuşdur. Yəni. فَلَا تَكُونَنَّ مِنَ الْمُمْتَرِينَ. Şəkk edənlərdən olma gələn. Əl-Ən'am surəsi 114-cü ayə. Başqa ayədə Allah Teala deyir ki, "Tənzilul kitabi minallahil azizil hakim." Əl-Əhqaf surəsində deyir ki, Allah Teala ki, 2-ci ayədə Əl-Əziz, Əl-Həkim olan Allah'tan nazil olmuşdur bu kitab. Demək, Quran nazil olubdur. Nazil yuxarıdadır, yuxarıdan nazil olub da. Və Quranda
dəlillər çoxdur, açıq, aydın ki, Quran Allahın kəlamıdır, Allah Taala tərəfindən nazil olubdur, məxluq deyil, bu çoxdur bu barədə, yəni ayələr. Pak sünnədən olan dəlillərdə, varid olan dəlillər də çoxdur bu barədə. Quran-ı Kərim Allahın kəlamıdır. Onlardan bəzisi, necə ki, Əbu Hüreyrə radiyallahu anhudan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, İdə qadallahu əmran fis-səməi, Allah Taala göydə bir hökm verərsə, bir işin hökmünü verərsə. Darabətil mələikətü əcnihətəhə xada'anan li qavlihi. Yəni mələklər qənətlərini aşağı salıb özlərindən gedərlər. Allahın kəlamını eşidəndə. Allah Taala bir işin hökmünü verir. Sanki yəni həmin o səs silsilət əl-Safvan. Silsilət əl-Safvan, yəni sən dəmirə qızıl-qızıla vurursan, eləncə bir səs gəlir. Sanki bu eləncə bir şeydir, səsdir. Mələklər fəidə fuzi'an qulubihim qalu. Onların qəlblərindən o qorxu getdikdə özlərindən gediblər də. Özlərinə gəlirlər, deyirlər ki, mədə qalə rabbukum, sizin Rəbbiniz nə dedi? Onlar deyirlər ki, qalu əl-haqq. Haqq dedi, o əl-alidir, əl-kəbirdir. Deyir ki, fəyəsmə'uhə, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onu deyir, göydə olan, o göyə bir-birinin üzərinə çıxan mustariq. Şeytanlar onu eşidirlər, bir-birinin üzərinə çıxıb onu eşidirlər. O kəlməni eşidirlər. O nə kəlmədirsə, Allah Taala hansı kəlməni deyirsə, onu eşidirlər. Və onu özlərindən aşağıda olanı ötürürlər. Ola bilsin ki, şihəb ulduzdan ayrılan bir parçadır, vurur. Bir də görürsən, deyirsən ki, ulduz düşdü, kimisə ulduzu düşdü. Bizdə belə bir söz deyirlər ona. Əslində, o şeytanlara vurur. O şihəb ulduzdan ayrılmış bir parçadır. Yəni, şeytanlar bir-birinin üstünə çıxır, oradan söz oğurluyurlar, kimsə qədəri paylaşılır da, onu ötürürlər aşağıdakı kahinlərə, seyirbazlara, üstünə də 100 dənə yalan deyirlər. Necə hədisdə gəlir. Deyir ki, bir-birini özündən aşağı olanı ötürürlər, ola bilsin ki, şihəb onlara çatır, onlar onu aşağı ötürməmişdən öncə. Ötürə bilmirlər aşağı. Kahinlərin dilindən və yaxud da seyirbazların dilinə onu neydir? Atırlar. Ola bilsin ki, çata bilmir, onu ata bilmirlər və yalan deyir, üstünə də 100 dənə yalan qoyur. Bu kəlməni də فَتُصَدَّقُ تِلْكَ الْكَلِمَةُ الَّتِي سُمِعَتْ مِنَ السَّمَاءِ. Göydən eşidilən sözlə, bir dənə sözdə eşidilib, onunla bu şeylər təsdiqlənir. Yəni sən o qədər ki paylaşılır, bir insanın deyiş qədəri paylaşılır. Cinlər bir-birinin üstünə çıxır və orada sözü oğurluyurlar, ötürürlər seyirbazlara, kahinlərə ötürürlər. Bir dənə söz doğrudur, üstünə 100 dənə yalan qoyurlar. Bir dənə sözə görərsə doğru olduğu üçün, o bizim bu bəzi cahil insanlarda belə şeylər var. Gedirlər, görürsən deyir ki, düz dedi. O düz dedi sözünü götürürlər, ondan sonra nəyə yalan desələr bile hamısına inanırlar. Demək bu nədir? Sünnədə olan dəlil odur ki, yəni Allah Subhanahu taala bir əmr verdikdə, bir hökm verdikdə bu göydə olur. Yəni bu şey göydə olur. Həmçinin sünnədə olan dəlillərdən "Mə minkum min əhədin illə seyukellimuhu rabbuhu leysə beynəhu və beynəhu tərcüman." Sizdən hər birinizlə, sizdən hər biri ilə Rəbbi onunla Rəbb arasında heç bir tərcüman olmadan danışacaqdır. Demək sünnədən olan dəlil nədir? Allahın kəlamı. Allahın nədir? Kəlamıdır. Və həmçinin başqa hədisdə gəlmişdi ki, Əbu Hüreyrə radiyallahu anhudan ki, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, Qalallahu Teala, Allah Teala deyir, Quds hədisdir. Hədisdə ki, Muhammed sallallahu aleyhi ve sellem deyir ki, Allah Teala deyir, demək Quds hədisdir. Adəm oğlu mənə əziyyət verir, zamanı söyür, mən zamanam, iş mənim əlimdədir, gecəni gündüzü istədiyim kimi çevirirəm. Yəni bu hədis öz-özünə təbil verir, yəni açıqlama verir. Mən zamanam, yəni zamanı gecə gündüz idarə edən mənəm yəni. Bəzi insanlar zamanə pis gətirir, zamanə belə olub. Buna oxşar sözlər söylürlər. Əslində o zamanı idarə edən kimdir? Allah Teala'dır. Olmaz insan belə şeylər deməsin. Bundan başqa olan Quranda, sünnədə dəlillər çoxdur ki, Quran, əzəmətli Quran Allahın kəlamıdır, Allah Teala tərəfindən nazil olubdur, Allah Teala onu səslə danışıbdır, onu vəhy edibdir, Cibril əleyhissalam Muhammed sallallahu əleyhi və səlləm onu çatdırıbdır, Muhammed sallallahu əleyhi və səlləm onu sahabələrinə nə artırmadan, nə azaltmadan olduğu kimi çatdırıbdır. Quran
insanların da, dinlərin də aləmində nədir? Qorunmuş, saxlanmış olaraq qalacaqdır. Yəni. Amma Cibrilə və Muhammed sallallahu əleyhi və səlləmə nisbət olunması isə Quranın aleyhisselam yəni burada təbliğ kimi. Əgər Quran nisbət olunduqda Cibril əleyhissalam və Muhammed sallallahu əleyhi və səlləmə burada təbliğatdan söhbət gedir. Amma Allah subhanahu taala'ya nisbət olunduqda isə fe'l baxımından. İz huve kelamuhu ve kavluhu hakikaten Allah'ın kelamıdır, sözüdür, hakiki olarak. Kur'an-ı Kerim Allah'ın kelamıdır, lefsi olarak ve mana olarak. Ve ennel kelame sıfatun min sıfatillah. Kelam Allah Teala'nın sıfatlerinden bir sıfattır Tebarek ve Teala'nın. Sıfatun zatiyetun kaimetun bizatillahi Teala bi'atibarın nev. Nev'i olarak nerede açıklamasını vereceğiz inşallah. Demek zatı sıfattır ki Allah Subhanahu taala yəni Allah Subhanahu taala'nın zatı sifətlərindəndir. Kəlam necə zatı sifətlərindən? Yəni Allah Subhanahu taala danışmamışdan öncə də danışma sifəti var idi Allah Taala'nın. Əsl olaraq. Bəs olunur Allah Taala onunla əzəli və əbədi olaraq. Danışma sifəti əzəli və əbədi olaraqdır. Amma feili sifətə gəldikdə isə, feili sifət tərəfdən gəldikdə isə tənəzzülü bi məşiyyətillahi və ixtiyarihi. Allah Taala'nın istəyinlə məşiyyəsinlə nazil olubdur. Yəni Allah Subhanahu taala istəyib danışıbdır. Yəni kəlam Allah Taala'nın kəlam sifəti, zatı və zatı sifət Allah Taala'nın sifətində danışan sifəti olubdur nəv'i olaraq. Əzəli və əbədi olaraq vəsf olunubdur bununla. Danışmamışdan öncə də Allah Taala danışırdı. Amma danışdıqdan sonra isə bu Allahın istəyi altında feili sifət olur. Əsli olubdur, baş verməsi isə nədir? Sifatun fi'liyyətun bi'atibari tənəzzülihi bi məşiyyətillah. Allahın istəyi ilə nazil olubdur, yəni ixtiyarı ilə. Bu səhih əqidə Əl-Firqatun Nəciyənin əqidəsidir ki, həqiqətən bu Quran, hansı ki biz onu oxuyuruq, biz onu yazırıq, biz onu əzbərləyirik. Allahın həqiqi ləfsi və mənalı olan kəlamıdır. Bidun suali an keyfiyyətilləti təkəlləməllahu bihə. Yəni burada Allah Taala necə danışıbdır bu sualı vermədən. Bu Əhl-Sünnə və Cəmaatın əqidəsidir. Sən soruşmamalısan necə danışıb? Keyfiyyətinə varmırıq. Yəni bu barədə sual vermək də bidətdir yəni. Yəni ولا يقال فيه كما قال أهل التشبيه وأهل التعطيل وأهل التأويل المذموم. Biz deyilmir, burada deyilmir ki, necə ki təşbih əhli, oxşadanlar və yaxud da inkar edənlər dedikləri kimi deyilməməlidir. Və yaxud da ki, pislənilən təvil əhli kimi. Yəni onların bu batil yolunla, zəif yolunla gedən kəslər. Necə ki onlar deyirlər, yəni belə deyilməməlidir. Onlar nə deyirlər? Məsəl üçün Mu'təzililər, i'tizal əhli, onlar deyirlər ki, innəhu lafzu dunəl məna. Ləfs amma mənası yoxdur. Yəni, ləfsidir, Allahdan da o mənası yoxdur. Və ləl məna dunəl lafz. Və yaxud da ki, məna var, ləfs yoxdur. Necə ki, kulləbiyyələr deyirlər. Və əvvəlu mə əhdəsəl qavlə bi ennəl Qur'anə məxluqun fil-İslam huvəl Ca'd ibn Dirham. Ən birinci İslamda Qur'ana məxluq deyən kəs Ca'd ibn Dirham olubdur. Xalid ibn Abdullah Əl-Qasri vasitə deyilən yerdə qurban günü onu kəsir. Ca'd ibn Dirhamı kəsir. Deyir ki, ey insanlar, qurbanlarınızı kəsin, Allah sizin qurbanlarınızı qəbul etsin. Mən Ca'd ibn Dirhamı kəsirəm. O iddia edibdir ki, Allah Teala İbrahim özünə dost götürməyibdir. Və iddia edibdir ki, Allah Teala Musa Aleyhisselam'dan danışmayıbdır. Allah Teala bu Ca'd ibn Dirhamın dediyindən uca və böyükdür. Sonra düşür yuxarıdan və onu kəsir. Edam edir, deyil. Ha, Ca'd ibn Dirham kafir oldu, bəli. İbn Teymiyyə Rahmanullah 12-ci cild 119-cu səhifədə bu barədə yəni danışır. O firqələr ki, hansılar ki, Əhl-i-Sünnə və Cəmaata müxalif olublar, bu əzəmətli əsildə olduqca çoxdur, yəni bu Quran məsələsində Əhl-i-Sünnə və Cəmaata müxalif olan firqələr olduqca çoxdur, yəni. Onların müxalif etiqadları ki, lakin onların ən məşhurları bu gələnlərdir. Birinci Cəhmiyyələrdir. Cəhmiyyələr Cəhm ibn Safvanın tabi olanlardır ona.
Hansılar ki, onlar deyirlər ki, Quran məxluqdur. Allah Subhanahu taala Allah Taala'nın bütün adlarını və sifətlərini inkar edirlər. Cəhmiyələr. Euzubillah. Onun da içində nədir? Allahın kəlamını danışmaq sifətini inkar edirlər. Və deyirlər ki, Allah Taala danışmayıbdır. Və yaxud da deyirlər ki, danışmaq məcaz yolunda mənasındadır. Nəsə yazırlar. Yəni estağfurullah, yəni Allah Subhanahu Taala'nın deyir, eşidir eşitməməklə, görür görməməklə, danışır danışmamaqla. Yəni onlara deyir, nə göydədir, nə yerdədir, nə sağdadır, nə soldadır. Deyirsən, olmayan bir şey məbəs verə görüm. İnkar edirlər də, burası başqa yolla, yəni. Euzubillah. Və ikinci firqə Mu'tazilələrdir ki, yəni bu məşhur olanlardan söhbət gedir. Hansılar ki, Allah Subhanahu taala sifətlərini inkar edirlər. Deyirlər ki, Qurani-Kərim məxluqdur. Allah Taala'nın adlarını isbat edirlər, amma mənasından çıxardırlar. Necə mənasından çıxardırlar? Deyirlər, ad var, amma heç bir mənası yoxdur. Məsələn, Əs-Səmi eşidəndir, Əl-Alim biləndir, düzdürmü? Əs-Səmi, Əl-Basir, məsələn, Əl-Razzaq, bunların heç birinin fərqi yoxdur, heç birinin mənası yoxdur. Heç biri birindən nə qabaqdan sonra sadəcə hərf yazılışı var. Beləncə deyirlər, Euzubillah. Sonra üçüncü firqə Əl-Əşairə. Əşarilər ki, və Kullabiyədirlər ki, təbii ki, Əşarilər Əbülhəsən Ali ibn İsmail Əşari rəhməhullah nisbət özlərini nisbət edirlər. O da Hicrətin 260-cı ildə dünyaya gəlibdir. 323-cü ildə dünyasını dəyişibdir. Yəni bunların əqidəsində Allah Taala gözəl adlarını isbat edirlər. Amma sifətləri isə onlar 7 sifəti təkcə isbat edirlər. O da əqidələrinə uyğun gəldiyi üçün isbat edirlər onu. Və deyirlər ki, iman təsdiqdir. Qədər mövzusu, qədərdə Cəbriyaların məzhəbinə meyl edirlər. Əl-Minəl və Nihal kitabında baxa biləsən Şəhristana. Yaxşı. Sonra Kullabiyələr də, onlar da Abdullah ibn Said ibn Kullab-ül-Basrinin və Kullab-ül-Basrinin nə idi? Tabiçiləridir. Onlar adları və sifətləri isbat edirdilər. Lakin bəzi feili sifətləri inkar edirdilər. O feili sifətləri deyirlər ki, zatı sifətdir. Məsələn, kəlam sifəti, razılıq sifəti, qəzəb sifəti, buna oxşar sifətlər, feili sifətlərdir də bunlar. Onlar deyirlər ki, bu nədir? Yox, bu zatı sifətdir. Və deyirlər, və onların sözü var ki, iman Allahı iqrar eləməkdir. Kitablarını iqrar eləmək, peyğəmbərlərini iqrar eləməkdir. Bu qəlblə bilinsə, qəlbdə təsdiqlənsə də, bəs, yəni dilində deməsən. Yəni o deməkdir ki, şeytan müsəlman idi də, mömin idi. Yəni qəlbində tanıdın Allahı, Firon da tanıyırdı da qəlbində. Onun sözünə görə Firon da müsəlmandır. Təsdiqləyirsən qəlbində, düzdürmü? Yəni Euzubillah. Burada Əşarilərin Məqalət İslamiyyə kitabına baxa bilərsiniz. Burada səhifələri zadlarda yazılıbdır. Yaxşı. Əllətinə yəqulunə innəl Quranə, hansı ki bunlar, bu Əşarilər və Kullabiyələr, o deyirlər ki, Quran, o ərəb dilində olan Quran, Allahın kəlamı deyil, və innəmə kələmuhul mə'nəl qaimi bizətihi. Bu sözü özləri də başa düşmürlər. Bu söz ki var. Deyir ki, o kəlam öz zatında duran, mənə ilə duran bir sözdür, kəlamdır. Soruşsan özləri də deyə bilmir. Yəni ki, sanki bir Allah Taala onu danışmayıbdır, onu yaradıbdır, məsəl üçün. Yaradıbdır, demirlər də yaradıbdır da, prosto. Prosto, yəni sözlərindən çox asılma vermir. Yəni söz öz-özündə durur, Cibril Aleyhisselam da gəlir, onu başa düşür, görəndə başa düşür və onu Muhammed Sallallahu çatdırır. Belə deyirlər. Bu deyir, Quran, ərəb dilində olan Quran, bu ərəb Quran, o deyir, xuliqa liyudillə alə zəlkəl mə'nə. Bu məniyə dəlalət eləmək üçün yaradılıbdır. Kölə deyirlər, Euzubillah. İbn Teymiyyə rəhməhullah Əşərilər rədd edən bu mövzuda fətavasında yəni danışır bunların sözü geniş olaraq. 12-ci cild 119-da, 120-də danışır barədə. Və kədəlikə yəqulun, həmçinin onlar deyirlər ki, o deyir Allahın kəlamından olan bir ibarətdir. Yəni ki, Allah Teala bunu danışmayıbdır. Yəni Əşərilər deyirlər bunu. Estağfurullah, sanki estağfurullah, belə başa düşülür ki, işarə ilə Cibril Aleyhisselama bildirdi, Cibril Aleyhisselam onu danışıbdır. Rəbbindən hekayə edibdir bunu. Necə Kullabiyələr deyirlər. Haythu yalzamu an hadal qawl anna ar-rasul sallallahu əleyhi və səlləm lam yuballigh kalam Allah. Yəni sözlərindən həmçinin elə çıxır ki, elə lazım olur ki, Allahın kəlamını Muhammed sallallahu əleyhi və səlləm təbliğ eləmişdir. Necə ki Kullabiyələr deyirlər.
Və innəmə bəlləğə mə yədull aleyhi. Onun nə dəlalət edir, onu çatdırıbdır. Allahın kəlamını yox. Belə deyirlər. Allah'tan olan bir hekayədir, onu danışıbdır. Estağfurullah. Və bundan başqa olan batil onların məqalələri vardı ki, kəqavli bə'din, bəziləri deyirlər ki, bi ennəllaha xalaqahu fi şey. Fəxadahu Cibril. Allah Teala onu bir şeydə yaradıbdır, o kəlamı. Cibril aleyhissalam da o şeyi götürübdür. Və yaxud da Cibril aleyhissalam lövh-i məhfuzdan onu götürübdür. Yaradıb qoyubdur, oradan götürübdür belə. Həmçinin onların sözlərindən bi ennəhu min kələmi Cibril. Həmçinin bunların sözlərindən deyirlər ki, o Cibrilin və yaxud da ki, Muhammed sallallahu kəlamıdır. Belə deyirlər. Həmçinin onların kəlamlar sözlərindən yenə Quran Allahın innəl Qur'anə kələmullahi illə hərfə və lə savtə və lə nəhvə zəlik. Allahın kəlamıdır, amma nə hərfi, nə səsi, nə buna oxşar şey bunsuz. Yəni Allahın kəlamı, yəni Allahın evi, Allahın dəvəsi, bu mənada da belə başqasıdır. Bu kəlamın hamısı batil olan bir şeydir. Əhl-i-Sünnə və Cəmaatın mənhəcinə, əqidəsinə müxalif olan bir şeydir. Allahın kəlamı zatı sifətidir. Allah o əbəd əzəli olaraq, vəsf olaraq bu cəhətdən zatıdır. Feili sifəti isə o istəyibdir, o nazil olubdur. Allahın istəyib danışıbdır. Allah Teala o kəlamı istəyib danışıbdır. Yəni zatı sifət dedikdə, yəni ki, danışmamışdan öncə o sifət onda olubdur. Feili sifət o cəhətdən dedi ki, istəyibdir, danışıbdır. Danışıq istədikdən sonra baş verdiyi üçün o danışır, onu nə deyirlər? Deyirlər ki, Allah feili sifəti. Allah Subhanahu Taala istədiyi vaxtda necə istəyir, danışır, kiminlə istəyir, danışır, nə istəyir, danışır. ومن ذلك تكلمه بالكتب المنزلة في أوقات متباينة على رسله الكرام. Yəni Kərim rəsullarla başqa vaxtlarda nazil olmuş kitablarla danışıbdır. Yəni buna səhih çoxlu dəlillər varid olubdur. Necə ki qabaqda təfsilatla qabaqda keçmişdir. Və Quran-ı Kərim min cümləti kələmihi haqiqətən Allah Taala'nın kəlamlarının cümləsindən həqiqi olaraq Allahın kəlamlarındandır. Nazil olmuşdur, məxluq deyil. Bu Quranla, sünnədən, açıq dəlillərinlə qabaqda bu zikr olundu. Və bi dəlili mə cəə fi sahih Müslimdə gələn hədis buna dəlalət edir, dəlil olaraq. Xavlətə binti Hakim radiyallahu anhə gələn hədisdə ənnən nəbiyyə sallallahu aleyhi ve sellem qal. Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, mən nəzələ mənzilən, kim bir yerə düşərsə də, mənzilə. Hara geçən get, işə get, məscidə get, evə get, fərqlə, bir mənzilə gələrsə də. Və desə, Əuzu bi kəlimatillahi təmməti min şərri mə xalaq, ləm yedurrahu şeyun həttə yərhələ min mənzilihi dəlik. Desə ki, Allahın yaratdıqlarının şərrindən Allahın tam kəlmələrinə sığınıram. Bu sözü 3 dəfə desən, həmin yeri deyir, tərk edib gedənə kimi ona heç bir zərər toxunmaz. Zərər toxunmaz. Ona görə bu hədisə əməl edin. Hara gedirsiniz, hara düşdünüz, 3 dəfə sözü deyil. Bax, burada dəlil var, elm əhli, salaf-ı salihdən olan elm əhli dəlil gətiriblər ki, Allahın kəlamı məxluq deyil. Çünki məxluqa sığınmaq şirkdir. Bu şeylərdir, yəni məxluqa sığınmaq şirkdir. Və fi hədəl hədisi sahih, bu səhih hədisdə əmr olunmuşdur ki, Allahın yaratdıqlarının şərrindən Allahın tam kəlmələrinə sığınmaq əmri vardır. Bu halda nə olur? Bu Allahın kəlamı olur və məxluq deyil. Düzdürmü? Və mimmə yədullu eydan alə ennəl Qur'anə münezzəlun qeyri məxluqin qavlullahi teala. Həmçinin buna dəlalət edən şey vardır ki, Quran nazil olubdur, məxluq deyil, Allahın kəlamıdır. وَلَوْ أَنَّمَ فِي الْأَرْضِ مِنْ شَجَرَةٍ أَقْلَامٌ وَالْبَحْرُ يَمُدُّهُ مِنْ بَعْدِهِ. Yer üzündə olan bütün ağaclar qələm olsa, gətirilib qələm olsa və dənizlər tirnil olsa, yəni dənizlər, dəniz və 7 dəniz. Səbə burada sahib belə şeydir, sizsə hamısı olsun, 7 olmasa hamısı olsun. Yəni ondan sonrası bütün dənizlər, 7 dəniz tirnil olsa, Allahın kəlamı qurtarmaz. Yəni ki, bu qələmlər yazar və tirnillər o qələmlər ola batırlar, yazar. Bunlar qutarar, amma Allahın kəlamı qurtarmaz. Allah Teala əzizdir, həkimdir. Bu Kərim ayədə gələn dəlil vardır ki, Allahın kəlamı həqiqətən məxluq deyil.
Çünki deyir, hər bir məxluq qutarır. Sona çatır. Həlak olur. Amma Allahın kəlamı isə nə deyir? Qutarmır və həlak olmur. Bu vəsf, həlak olan vəsf, həlak olmayan vəsf lə yəkunu lil məxluq. Məxluq üçün mümkün deyil sən bunu deyəsən. Məxluq sona çatır, həlak olur, düzdürmü? Sonra şeirdə nə demişdi? Demişdi ki, beytdə fəhuvəl qadimul munzəl. Burada qədim nazil olandır, kərimdir, nazil olandır. Başqa nüsxədə azim. Vəl muradu bihi ənəhu sifətun lillah. Yəni buradakı qəsd bu Allahın nədir? Sifətidir. Nəv'i olaraq qədimdir. Nə deməkdir nəv'i olaraq qədimdir? Yəni bu sifət Allah Subhanahu taalada olubdur. Hadisul əhəd. Hadisul əhəd isə sifət olubdur, sonra Allah Taala istəyibdir, o baş veribdir. Yəni Quran necə nazil olubdur? Yavaş-yavaş nazil olubdur Quran. 23 ilə nazil olubdur. Nəzələ şeyən ba'də şey. Və hədə mə yu'abbiru bihi kəthirun minəs-sələfi fil Quran. Yəni İbn Teymiyyə və başqaları da sələfdən bunu Quran barəsində deyirlər həmişə. Deyirlər qadimun nəv, hadisul əhəd. Növü qədimdir, əhəd isə nədir? Hədisdir. Hədis yəni sonradan baş verənə deyirlər, düzdürmü? Xəbər bölümündən bunu deyirlər. Bu xəbər bölümündəndir. Yəni ki, xəbər verirlər ki, bu Allah Subhanahu taalanın bu sifətləri olubdur. Yəni zatı, feili, sifətlər olubdur, düzdürmü? Yəni Allah Subhanahu taala baxmayaraq ki, feili sifətlər əbədi əzəli olaraq Allah Subhanahu taalada vəsf bölümündən desən zatıdır. Amma o istəyib danışdıqdan sonra deyirsən ki, o feili sifəti çünki istəyinə bağlıdır. O baş verir. Ona deyirlər ki, hadisul əhəd. Yəni xəbər bölümündən bu bilinir. Yəni xəbər bölümü təbii ki, sifət bölümündən nədir? Daha genişdir. Fəyekunul muradu min hədəl mə'na, bu mənadadır ki, hansı ki, o sifət Allahın sifətlərindən bir sifətdir Quran və hadisul əhəd ən-nuzul, yəni nazil olmuşdur. Allahın istəyi ilə. Fəinnəllah təbarək və teala onu 23 ilə nazirlənmişdir. Bu cümhur elm əhlinin sözüdür. Ki bir sura nazil olmuşdur, ayələr nazil olmuşdur, sonra bir ayə nazil olmuşdur. Bu formada Quran nazil olmuşdur. Hətta iktemele nuzulul Kur'an ve sünnetil mutahharati fi 23 sene. Yani bu Kur'an ve pak bu sünne 23 ile nedir? Nazil olmuştur. Bu iki vehide Kerim olan Muhammed sallallahu aleyhi ve selleme tam olarak nazil olduktan sonra Muhammed sallallahu aleyhi ve sellem neylemişti? Rafiqul A'la, en uca dostun yanına kösmüştür. Allah subhanahu teala onu öz yanına aparmıştı. Yəni dünyasını dəyişmişdi sallallahu aleyhi ve sellem. Necə ki başqa rəsullar da belənciydi, peyğəmbərlər də belənciydi. Necə ki Allah Teala təbarək və təala deyir ki: "Və mə cealna li bəşərin min qablikal xuld." Səndən öncə də heç bir bəşərə əbədiyyət vermədik. Sən öləcəksən, onlar əbədi mi qalacaqlar? Yəni bu Əl-Ənbiyə surəsi 34-cü ayə dəlildir ki, Muhammed sallallahu əleyhi və səlləm ölüb. Çünki bəzi sufilər və başqaları etiqad edirlər ki, o nədir? Ölmüşdür. Artıq Allah təbarək və təala xəbər vermişdi ki, Muhammed sallallahu əleyhi və səlləm rəsuldur. Ondan öncə də rəsullar olmuşdur. O öləcəkdir və ya da qətlən olacaqdır. Fə in mətə əv qutilə inqələbtum alə əqabikum. Yəni siz o öləcək və ya qətlən olacaqsınız, arxanızı mı çevirəcəksiniz? Yəni dindən çıxacaqsınız mı? Kim öz aqibeyinə çevirilərsə, dindən yana çıxarsa, Allaha bir şey zərər verə bilməz. Allah Teala şükr edənlərin mükafatını